Bakı şəhəri Naxçıvan Muxtar Respublikası və azad olunmuş ərazilər də daxil olmaqla ölkəmizin müxtəlif istiqamətlərində keçirilən Mustafa Kemal Atatürk 2023 birgə taktiki təlimi davam edir. Növbəti mərhələdə şərti düşmən hədəflərinin dəqiq atəş zərbələri ilə məhv edilməsi, eləcə də əməliyyat rayonunun dərinliyindəki diversiya qrupunun zərərsizləşdirilməsi və girovların azad edilməsi üzrə tapşırıqlar yerinə yetirilib. Təlimdə Azərbaycan ordusunun quru qoşunları, əlahiddə ümum qoşun ordusu, hərbi hava qüvvələri, raket və artilleriya, mühəndis qoşunları, xüsusi təyinatlı qüvvələr, eləcə də hərbi dəniz qüvvələrinin xüsusi təyinatlarının və Türkiyə silahlı qüvvələrinin müvafiq qoşun növü məhsubları iştirak ediblər, hərbi qulluqçular qarşıya qoyulan tapşırıqların icrasında peşəkarlıq nümayiş edir.